Vətən uğrunda şəhid olanlar hər zaman xatırlanır. Onların doğum günləri isə xüsusi gün olaraq xatirələrin əhatəsində qeyd edilir. 2001-ci ilin iyulun 8-də Cəlilabad rayonunda doğulmuş Qasımov Hüseyn Həsənxan oğlunun ad günü özü olmadan bir xatirə günü kimi qeyd edildi. Cəlilabad rayon icra hakimiyyətinin ziyalıların timsalında vətən oğlu bir daha xatırlandı. Hüseynsiz keçən ikinci doğum günü nə qədər kədərli olsa da, doğmaları bir o qədər də qürurludur. Çünki Hüseyn vətən uğrunda şəhadəti ilə həm də öz istəyinə, arzusuna qovuşub. Bu günləri Hüseynin ad günüdür, 21 yaş tamam olur cənnətdə. Allahdan bütün şəhidlərə rəhmət diləyirəm, qazilərimizə can sağlığı diləyirəm. Hüseynlə bu günləri mən fəxr eləyirəm. Erməni təxribatına layiqli cavab vermək üçün düşmənin üzərinə yürüyən ordumuzun sıralarında Hüseyn ilk günlərdən qorxmazlığı ilə fərqlənir. Hər döyüş günü qələbə sevincini yaşayan Hüseyn illərlə işğal altında qalan torpaqlarımızın hər qarış azadlığı üçün vuruşaraq Şuşanı görməyi arzulayır. Lakin su qovuşanın ermənilərdən tam təmizlənməsi prosesində 2020-ci il 6 oktyabrında şəhidlik zirvəsini ucalır. Ən axırıcı danışanda dedana qorxma, gələcəm Allah qoysa mən ancaq deyirdi bizlə. Ana, vuruşan oğulları var, balalarım qoyub gəliblər, onlar bala yolu gözləyən, ataların yolu gözləyirlər. Biz yenə deyirdik, yəni su bayıq. Ölümündən sonra su qovuşanın azadlığı uğrunda cəsur döyüşçü vətən uğrunda medalı haqq etməklə bərabər vətənin yağı düşməndən azad edilməsi. Bir şəhid üçün bundan böyük hədiyyə ola bilməz. Vətən uğrunda həyatını qurban vermiş Hüseynin ruhu dəfn edildiyi şəhər məzarlığında yad edildi. Cənnətdəki ad günü mübarək. Xanım Mircəfərli, İlqar Mustafayev, Dünya TV.